Salam hər kəsə. Qadınlar həyatlarının hər bir hissəsində, istər iş, istər sevgi və digər hissələrin hər birində hər zaman çətinliklərlə qarşılaşırlar. Və hər bir qadının da bu çətinliklərə qarşı göstərdiyi dözümlülük, mübarizəsi fərqli olur. Elələri var, onlara qarşı gələn fikirlərə dayana bilmir və istənilən modelə bürünür. Elələri də var ki, həyatlarını xilas edir, istədikləri səviyyəyə gəlib, öz düşüncələrini ətrafını qəbullandırır. Bunun qadınlardan biri də Coco Chanel'dir. Coco Chanel yaşadığı dövr üçün fərqli düşüncəli və fərqli meyarlara sahib bir qadın idi. O fərqli olduğu üçün cəmiyyət tərəfindən çıxdaş eləməyə çalışırdı, mobbinqə məruz qalırdı, cəmiyyət tərəfindən sıxışdırılırdı. Hal-hazırki dövrdə qadınlar çoxu bu proseslərlə üz-üzədir. Və bu filmdə də Coco Chanel'in həyatı haqqında hansı çətinlikləri aşaraq Coco Chanel olmağı bacarıb, o haqqda danışılır. Eyni zamanda da Coco Chanel'in eşq həyatında yaşadığı çətinliklərdən danışır. Continue comme ça et tout le monde tombera sans compte. Mais qu'est-ce que vous croyez? Que je vais faire la pute pour que ça vous tombe dans la poche? J'ai toujours su que je serais la femme de personne. Ümumiyyətlə, hər zaman, hər dövrdə olduğu kimi fərqli qadınlar çıxdaş olunubdur. Ata xaqanlığı olan bütün dövrlərdə hər zaman qadınlar üçün ağır həyat şəraiti olubdur. Nəyə görə? Çünki kişilərin üstün olduğu düşünülür və onlara çox şanslar verilib. Amma qadınlar isə kişilərdən əksik hesab olunduğu üçün daha çətin həyatla qarşılaşırlar. İkinci filmimiz isə Hidden Figures. Bəlkə də yanlış adını demiş ola bilər. Bu filmdə isə əsasən qadınların, özəlliklə də fərqli irqə sahib qadınların hansı çətinliklər çəkdiyi haqqında danışılır. Bu film NASA-da işləyən 3 qadın haqqında çəkilib və bu film də eyni şəkildə real həyatdan götürülmüş filmdir. Filmdə qadınlara biçilmiş rolun alt-üst olmasını göstərib. Çünki qadınlar hər zaman düşünür ki, sadəcə evinə baxmalı, uşaqlarına baxmalıdır və karyera həyatında uğurlu olan qadınlar çox da uğurlu qadın olaraq çox cəmiyyətdə qəbul edilmir. Bunlar kompüter qadınlar adlandırılıb və qara dərili qadınlardır. Onlardan yazı, pozu və sair kimi istifadə olunur. Amma bu qadınlar sadəcə bu işə məhkum olunduqları üçün burada işləyirlər. Və əslində bu qadınların potensialları daha yüksəkdir. Onlar qaradərli və eyni zamanda da qadın olduqları üçün potensialı olduqları işlərdən məhrum edirlər. Yaşanmış hadisələr illər əvvəl olub. Amma biz hal-hazırda da bu hadisələri yaşayırıq. İstər mühəndis qadınlar olaraq, istər bənzəri bu sahələrdə, yəni qadınların az olduğu sahələrdə hər zaman qadınlar çıxdaş edir. Misal üçün mən yeni iş başvurusu eləmişdim, amma çox təəssüf edirəm ki, həmin işə məni qəbul etmədilər və səbəbi də qadın olduğum üçün. Həmin maildə yazmışdı ki, sən qadın olduğun üçün işin ağırlığını götürə biləcəyini düşünmürük və əvvəllər də bəzi qadınları yoxlamışıq və bu səbəbdən də sizi dəyərləndirmədən çıxarırıq. Düşünün, nə qədər ağırdır bu qadın üçün. Siz indiyə qədər bir kişinin belə bir mesaj aldığını görmüsünüz. Yəni hansı bir mühəndislik və bəziləri sahələrdə qeydiyyat etsin və bu iş sizə görə ağırdır. Sizi bu səbəbdən dəyərləndirməsə almırıq deyilən. Mən düşünmürəm ki, elə bir hadisəni yaşayan kişi olsun. Qadınlar çox təəssüf ki, sadəcə cəmiyyətdəki cinsiyyət ayrımına deyil, eyni zamanda da iş həyatında da cinsiyyət ayrımına məruz qalırlar. Və bu filmdə də qadınların savaşaraq necə yüksək yerlərə gəldiklərini və hansı böyük işlərə imza atdığını göstərir. Və eyni zamanda da qadınlar üçün hər zaman düşünülür ki, əgər bir qadın qabağa gedirsə, əgər bir qadın yüksəlirsə, bu mütləq hər hansı bir kişi ilə münasibəti var, ya da hansısa kişinin dəstəyi ilə buralara gəlir. Amma əksi heç bir zaman düşünülmür. Məsələn, bu qadın özü savaşaraq, dırnaqları ilə qaziya-qaziya bu yerlərə gəlib çıxacağını düşünən nadir insanlar var. Çoxu ya deyir ki, ya bunun dayı var, ya bu qadın olduğu üçün
bu işə gətirilib. Heç kim o qadının əməyini görmür. Heç kim o qadının əziyyətini görmür və eyni zamanda da bu filmdə o göstərilir. Qadınlar hər hansı bir kişinin sayəsində yüksəyə qalxmağa ehtiyacı yoxdur. Qadınlar öz gücləri sayəsində də yüksəklərə qalxa bilərlər. Kişilərin qarşısında bir baryer varsa iş həyatında və digər həyatın hissələrində də qadınların qarşısında bu 15-dir. Qadınlar o səbəbdən məşhur işlərdə üzlərdə görünmür. Çünki kişilər qadınlar qədər əziyyət çəkmirlər və bu səbəbdəndir kişilərin hər yerdə olmağı, kişilərin zirvələrdə olmağı. Qadınlara həm yüklənir ev işləri, ev həyatı. İşləyən qadınların yükü 1-ə 10-dur. Nəyə görə? Çünki onlara həm ev işləri yüklənirlər, həm də iş həyatında uğurlu olmağa çalışırlar. Çox kişi bunu bilmir. Kişilərdə belə problemlər yoxdur. Onlar sadəcə işləməklə hökmlüdürlər. O qədər yəni. Və bu filmdə də əsas bu göstərilir. NASA doesn't commission females for the engineer program. Every time we have a chance to get ahead, I would like to attend today's briefing. There is no protocol for women attending. They moved the finish line. You all should be thankful you have jobs at all. Üçüncü filmimiz isə The Dressmaker filmidir. Bu filmdə standart düşüncələrə sahib cəmiyyətin və inkişafa açıq olmayan cəmiyyətin kişilərin səhvlərini örtbasdır etdiklərini, qadınların səhvlərinə gəldikdə isə onu o qədər şişirdib, böyük bir problemə çevrilməklərini və həmin o qadınların dəli olacaq səviyyəyə gətirib çıxara biləcəklərini göstərən bir filmdir. Cəmiyyət qanunlarının qadınlara necə əzab verdiyini, işinə yarayan düşüncələrlə yaşayıb özünə yaramayan düşüncələri daş eləməyə çalışan insanların məhv elədiyi həyatlar və yox elədiyi cəmiyyət haqqındadır. Cəmiyyətin bir qadın həyatına təsirini göstərir. İnsanlar özlərinə qarşı fərqli düşüncəli insanları hər zaman əzməyə çalışır. Lakin o fərqli düşüncəli insanların həyatlarına hər hansı bir təsirləri olduğunu bildikləri zaman o fərqli düşüncəli insanlara qarşı davranışların necə dəyişdiyini göstərir. Yəni cəmiyyətlərin əslində nə qədər saxta olduğunu göstərir və saxta cəmiyyətlərdən də saxta insanlar törəyir. Bu saxta insanların da insanlara verəcək ziyanları göstərir. Cəmiyyət güclü qadınlardan qorxur. Çünki güclü qadınların edə biləcəkləri dəyişiklikləri bildikləri üçün hər zaman güclü qadınları aşağı çəkməyə çalışırlar. İnsanlar alışıbdır kişilərin ucaldılmasına, kişilərin yüksəldilməsinə və qadınlar yüksələn zaman onlara qarşı bir aqressiya, bir qıcıqlıq yaranır. Eyni zamanda da cəmiyyətlərdə kişilərin yüksəldilməsi, onlara hər şeyi edə biləcəkləri motivasiyasını verən cəmiyyətin olması, həmin o vələrə ucaldılan kişilərin insanlara qarşı nə qədər iyrənc şeylər edə biləcəklərini göstərirlər. Bu elədikləri çirkinlik və iyrənclikləri pulları sayəsində necə örtbasdır edə bildiklərini göstərirlər. Lakin hər zaman düzən belə davam etmir. Bir gün biri gəlir və o düzəni məhv edir. The murderess is back! I can make you the most striking girl in the room. You don't scare me, Tilly Dunnage. Tilly Dunnage, you've enriched my life. Çox təəssüf ki, qadınlar çox ayrıma məruz qalır və kişilərin bundan heç bir xəbəri yoxdur. Qadınlar da özlərindən fərqli qadınları aşağı çəkməyə çalışırlar, yox etməyə çalışırlar. Çünki buna alışıq deyillər. Ümid edirəm ki, düşüncə tərzimiz dəyişər. Ümid edirəm ki, bir-birimizi yargılamaqdan əl çəkərik. Sevgi dolu olmasa belə, ən azından fərqli insanlara qarşı, özündən fərqli hər kəsə qarşı hörmət dolu bir cəmiyyət inşa edərik. Təbii ki də sevgi hər şeyin qurucusu və yaradıcısıdır. Amma hər kəs bir-birini sevmək məcburiyyətində deyil. Amma hər kəs hörmət etmək məcburiyyətindədir. Ümid edirəm ki, sevgi və hörmət dolu cəmiyyət inşa edərik. Sevgi ilə qalın, dünyanı sevgi xilas edəcək. Hələlik.